Bugün ikinci vaksini vurdurdum. Hamıya da məsləhət görürəm, gəlsin vurdursunlar. Heç bir narahatlığım yoxdur, heç bir şikayetim yoxdur. Elnaz Həbibova kimi İsmailıda hər iki doza vaksin vurduran sakinlərin ümumi sayı 40 mindən çoxdur. Yəni, əhalinin 64% artıq vaksinasiyadan keçib. Daha 7 min nəfər də vaksinin birinci dozasını vurdurub. Prosesin daha da sürətləndirilməsi üçün səyyar həkim briqadaları da yaradılıb. Bu briqadalar daha çox yaşlı və səhhəti ilə əlaqədar xəstəxanaya gələ bilməyən sakinlərə xidmət edirlər. Müraciət edən xəstələr hər tərəfli yoxlanılır, sənədləri nəzərdən keçirilir. Eyni onlarda əks göstəriş varsa, bunların sənədləri Bakı şəhərinə göndərilir. Mən onu deyərdim ki, xəstələrin, vətəndaşların əksəriyyəti bu PMLD-lərin işində yaxından iştirak edirlər. Bəzi sakinlər artıq 3-cü doza vaksin üçün müraciət edirlər və bu proses də başlayıb. Vaksin sarıdan çətinlik yoxdur, rayona kifayət qədər vaksin gətirilib. Bütün periferiyada bu vaksinasiya işini həyata keçiririk. Bugün də artıq əhalinin böyük bir kütləsi birinci, ikinci dozalarını alıblar və üçüncü dozaları müraciət edən çoxlu insanlar var. Və məlumdur ki, bütün dünya praktikasında artıq məlumdur ki, peyvənd yeganə metodu ki, biz bu pandemiyaya qalib gələk. Özüm şəhərdə çalışıram. Hal-hazırda rayonuma gəlmişəm pandemiyaya əlaqədar ki, bu bəladan canımız qutarsın. Minən vurdurmuşam, heç bir problem yoxdur, heç kim də çəkinməsin. Əhalinin peyvənd olunması koronavirus infeksiyasının geniş şəkildə yayılmasının qarşısını alır. Rayonda virusa yoluxanların sayı azalıb. Əli Səmədov, İbrahim Mustafayev, Günel Habilqızı, Xəbərlər. Yeri gəlmişkən, Səhiyyə Nazirliyi əhaliyə 3-cü booster dozu ilə bağlı çağırış edib. 3-cü doza üçün Azərbaycanda təsdiq olunan bütün vaksinlər istifadə oluna bilər.